Və sonda ötən gün Ali Başkomandanımızın açıqladığı bugün də xalqa müraciətində bir daha bölüşdüyü qələbə xəbərinə yenidən qayıdırıq. Hörmətli Qubadlı sakinləri və bütün Azərbaycan xalqı sizə Müdafiə Nazirliyinin işğaldan azad olunan Qubadlı şəhərinin bir qədər əvvəl yaydığı video görüntülərini təqdim edirik. Çox böyük məmuniyyətlə və qürur hissi ilə bir yerdə izləyək. Gölün ətrafına tapa gəlirlər.